Rəhman Tomas Əsəbil hədir, Pakistanın Peşavar şəhərinə təyaxadımı davam ediyyət. Bu yerdə xalq kötçülüğünün köp üçün yer badar yerləşir. Yəni bu yerdə bir nəyəcə Pakistanın maxtus olan milli eqnəşiklər dikiliyə, şolifanada təyərləniyə. İsatanın Pakistanın meşğur olan başqapları şloriyal görünüşdə badarları dikib görsədiyələr. Şloriyalı Pakistanın maxtus olan başqapları şu yerdə xatın meşğurluğu edirənə təyərlənişi sırlarını fiyinə yanıq. İsatanın milli eqnəşiklərinin üstünün, yəni qış ayları, Pakistanın yaşayıcıları, Pakistan tevhidində yaşayan adamlar, Şolifanada Oğanistan tevhidində yaşayan adamlar, şloriyal başqapları qeyyələr. Bunların qışına yılıb olmağı, adamın beynisini qorumaqdır, dolu yardım etdir. Yəni, şu yerdə Usanın dikotron pırsatlarını, ki, niyə siyahat pırsatımızı, şlor var idi, qurrun vermək makul bildik. Təkul, bazarlarda və yolun uğurlarını onu tayarlab, dikə oturan adamlara qavat gelmək qoyuyor. Olduğu yumunun önürlün matadan tayarlanan yürütü başqaptır. Bu yerdək müzey qımaşıqlarla tanışalıyım, həm də şu şəhər var da bir nəsə zatlar biləliyim, yürün onunla. Peşavar Muzey Urdu dilini Gandırxara sınıqotunun yığındısı bilen belli olup, Pakistanın Kuhumber Puxtumha vilayetinin Peşavar şəhərinin tarixi bölümünə yerləşəndir. Peşavar Muzey 1907-ci yıllı Şah Ayal Victoria'nın xatirasına dörüdülübdür. Muzeyin iki qatlı binasında Britan, Qunorta Aziyanın, Hindi, Budist və Mughal İslam binayərçilik usulları ilə qoşdurulubdur. Muzeyin hədər qiyğınlısı dövrlərinə deyişdi olan 14 minə qolay qımmatlıqları öz üçün alıya. Peşavar Muzeyinlə buddizm qımmatlıqlarının dünyada ən uli qımmatlı yığındıların bir saqlanıya. Şeylədə Muzeydə Gautama Budda varada ən köp məlumatlar var. Dağ şeykelləri, terakota heykellərini gözümüz bilən sinnamızda deysən təsirli olu. Esası otoqda görküzləyən qant xarasını qotunun qımmatlıqları Buddanın ömrü varada hekayetlerden, təsirliklerden, çokunyan nişanlardan Buddanın heykellerinin varattır. Şeyli de müzeyde sol dövrü deyişli olan etnografiya qımmatlıqlarım saklanıya. Bu yerdə yerli yaşayıcılara məxsus olan gelin ayıların şəhsəbləri yerləşdirilibdir. Bədə qayrı tiniqlarına Türkmen şəhsəblərini məngdəşdik. Bana şu yerdəki haqit qaşı, son sənədə bir nəcə qaşılarla bədələn şəhsəbləri görmək qoyulayaq. Pakistanın siyahatımızın devamında biz hədir şu Pakistanı tutulayan gelin toyunun dəb desurlarla tanışmaq üçün şu acayip Peşavar şəhərindəki bir belli restoranların bir yerinə gəlib bu yerdə Pakistan millətinin toy dəbləri yerinə yetirilir. Onun hem məhrəman tamaşaçıları yorum siyahatımızın devamında toy dəblərlə tanışalım. Esselamu aleyküm. Biz siyahatımız devam ediyoruz. Bizim siyahatımız hedir. Pakistan İslam Respublikası'nın Karachi şehrinde. Karachi şehri Pakistan İslam Respublikası'nın siyahatçılık merkezi olmak. Bu ehli gelen adamlar bu yere geliyorlar, siyahat ediyorlar, deniz kenarına deyince alıyorlar. Yine hedir ki sizinle yanım aratınız hem Karachi şehrinin esas merkezine yerleştirilen Muhammed Ali Cinna'nın kümmetidir. Bu yadigarlık bile Pakistan İslam Respublikası tanılıyor. Yani Pakistan'ın tarihi maratlarının içinde bu binanın meşhurluğu yurtdan dışarıda da içeride de ul meşhurluğu iyidir. Yerli yaşayıcılar bu yere geliyorlar, ziyaret ediyorlar. Siyahatçılar olsa bu yere gelip bu maratın kuruluşuyla tanışıyorlar. Onun hem gelin Karachi şehrine siyahat edelim.
Әлім шының үлән сияқадымыз жемлі, әсіз біздің сияқадымыз арқалы доғандық дөуліклеріміздің бейірі олан Пәкістана сияқы деді. Бір нәтші дағдылар білінсіңіз еп үмейді деді. Әлі түшілер әл мүмкіншіліклер дөрдіп берген Мехлан Қақман арқадамыз көп алқышылары деді. Қой Мехлан президентіміз сізің жаныңыз сау, өміріңіз ұзақ болсын. Мехлан томашачылар, үзі сияқы, сөйчілер, үнікі қызықлы сияқадымыздың үнікі шәхеріне көрішенше, қош сау олың.